Bax belə əziz izləyicilərimiz, biz gəldik çatdıq Ağdaş şəhərində 20 Yanvar küçəsinə. Rızaev İqbal İlhamoğlunun yaşadığı evin tam önündəyik əziz dostlar. Çəkiş zamanı təsadüfən şəhidimizin şəxsi öz maşınını gördük əziz dostlar. Aldığımız məlumata görə şəhidimizə sürmək qismət olmayıb bu maşını. İnşallah ki, yerdə qalan yadigarları salamat sürər. Allah balamında üzr istəyirəm hər kəsən, körpəliyindən nə deyə bilərəm? Çox axıllı balaydı, bizi heç incitmirdi, məktəbi sevirdi çox dəhşət dərəcədə. İdmana bağlı uşaq olub, evə bağlı uşaq olub, sözə baxan olub, bizi incitməyib. Məktəbə gedib gələndə həməşə vətənpərvəri haqqında kitabları çox bağlı olurdu, bayrağı çox sevirdi uşaqlığında. Elə mən o vaxtlarda elə bilirdim ki, bu uşaq nəsə belə bunda qeyri-adi bir şey var. Elə onu da subut elədi, balam. Gördük. Vətən oğlum da şəhid olubdu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. O dünyalarını versin. Oğlum barəsində bağışlayıcı istəyirəm. Nə deyəm? Onu deyə bilərəm ki, o mənə bir qardaş olubdu. Tək oğul olduğuna görə. Həm də ki, dost olubdu. O uşaqlığı mənim ta kəskəriyə gedənə kimi hər biri yadımdan çıxıb, onun ələrlə danışmalıyam. Bir onun məndən başqa Ağdaş camatı yaxşı tanıyır. Atasından yaxşı Ağdaş camatı o yaxşı tanıyır. Mən bir ana kimi fəxr edirəm ki, elə bir evladım, anasıyam, başımız ucu elə del içində, xalq içində, bəli. Bacısına bağlıydı, dəhşət dərəcədə mənə bağlıydı, valla. Anaya bağlı, bacıya bağlı olan uşaq həmişə. Deməli, vətən, ana vətən də sevir. Ananı, bacını sevməyən, evdə bağışlayın, örmət qoymayan evlad vətənini sevə bilməz. Şəriqdə idi, rabitəçi idi. Mən hava onunla danışdım, deyirdi ata, hər şey yaxşıdır, salamatçılıqdır, inşallah hər şey yaxşı olacaq. İstəyirdi ki, o idmanla məşğul idi, burada çempionluğa, çempion ola. Daha o çempiondan da artıq oldu. Əskərlikdən çağırış gəldi evə. Gəlir də çağırış kağız, dedim, İqbal o nədir mən özüm? Və oxumadım, dedim, bax gör, gözüm narahat. Dedi, ay mama, nə olacaq? İndiyənə kimi sizin yanınızdaydım, balazıydım. Bura yazılıb ki, İqbal, büyünən ehtibarın Rızaev İqbal İlhamoğlu, sən bizim şotumuzdasan, bizim balamızsın. Nədir əskəri çağırış? Onu deyəndən sonra dedim, ay İqbal, atan sən əskəriyə qoymayacaq getməyə. Birdən oğulsan da, evdə başqa oğul yoxdur. Dedi, yox ana, elə bir şey olsa, mən gedib dövlətdə, vayonkomatda gedib müraciət eləyəcəm. Deyəcəm ki, mənim valideynim vətən xainidir. Yəni, nə deyim, sevib getdi vətənini. Yenə də deyirəm, demişəm də, deyəcəm də, vətən sağ olsun. Bir ay qalmışdı gəlməyinə. Getdim, 20 gün Bakıda qaldım mən ki, onun üçün nəsə bir tədbir görəm gələndə, stolu üçün. Orada eşitdim ki, gəldi ki, yaralıdır uşaq. Dedim, yaralıdırsa da, heç nə də yaralıdır olsa, vətən səsi gəlir. Bir ara komanda ilə danışdım, dedi, sizlə 5 dəqiqədən sonra görüşdürəcəm, özü ilə danışasız. Qospitaldadır, Pizolidə. Dedim, 5 dəqiqə mən dayanamayacağım. Dedi, sən söz verəm ki, 5 dəqiqə. Gedib 5 dəqiqə yanına çatan kimin uşaq dünyasını dəyişmiş. Onu yenə gözləyirəm yolunu. İnanmıram onu, nəsə olub. Yəni, deyirəm ki, nə baxsa da olsa İqbal gələcək. Çünki biz elə bas qardaş olmuşuq ki, anam ki, mənə əsirləşəndə mən qardaşıma zəhv vururdum danışanda. Deyirdim, İqbal, deyirdi, hə, deyirdim, atam da sənsən, anam da sənsən. Sən gəl. Çünki mən qardaşıma çox bağlı olmuşam, onu çox sevmişəm. Deyim. Allah bilmirəm nə deyim. Qardaşıma çəkənəm çox pis keçir. Mama gil Bakıdaydı. İlk vaxt hoca məhdə olanda məndə nə gillə qalırdım.
İlk bu evi ki 19'u vurulub, 18'i bizə danışdı axşam. Dedi, nənə, sənə bir söz deyim, Asimanı heç yerə qoyma. Asimanı tək buraxma. Qoyma, heç qapıdan çölə çıxsın. Evə qoyma, geçsin tək. Nənəm dedi ki, ayaq, dedi, bəs Asiman hanı mən doturmuşam, onunla danışmam. Dedi, yanımda. Aldım, danışdım. Dedi, ağlama, amma duv elə. Dedim ki, basan belə deyən deyildin axı. Dedi, heç nə olmuyor, ben sadəcə deyirəm. İnşallah gəlməyəmə nə qalıb ki. Dedim, mən sənə olsa duv eləyirəm. Bütün əsgərlərimizə, sənə, qardaşma. Sağ olaşdı bizdən. Onun səhərsi İqbalın sevdiyi mənə zəhər verdi. Dedi ki, bəs belə-belə İqbal vurdu. Bu evi ən qapısı sən dayacaqsan. Qürur duram. Mən bir şəhid bacısı olaraq ilk öncə öz aləmə, sonra isə bütün şəhid aləmənə demək istəyirəm ki, şəhidlərimizi uzaq tutaq, şəhidlərimizi həmişə adlandıraq. Bəs Azərbaycan xalqından da xahiş edirəm ki, İqbal kimi şəhidlərimizi unutmayaq. Bax belə əziz izləyicilərimiz, gördüyünüz kimi İqbalın ailəsi ilə həm söhbət olduq. Müsahibələrin arasında şəhidimizin bacısı Asiman xanımın səsləndirdiyi fikirlər bizim də diqqətimizi çəkdi. Sizcə şəhidimizin bacısı nə demək istəyirdi? İndi isə yollanırıq şəhidimizin məzarını ziyarət etməyə. Mənə elə gəlir ki, siz də şəhidimizin məzarını görməmisiniz. Elə isə gəlin sizinlə birlikdə şəhidimizin məzarını ziyarət edək. Gözlerimin ehbarı çok imiş. Dayanmadım gece gündüz ağladım. Sedakette bir ceymiş tek imiş. Bulak kimi hezin hezin çağladı. Ucaldı göylere ahım. Kederle açıldı her sabah. Dersine mi çalım çarpaz ağladım. Harayı çektim, harayı saldım ellere. Döndüm hezan olan gönçe güllere. Nağme oldum, düştüm dilden dillere. Sana göre ağladım. Haray çektim, haray saldım.